Sosial şəbəkələrdə səhhətilə bağlı şikayəti yayılan Cəlləbad rayon sakini Vətən Müharibəsi qazisi Ağayev Faris Hidayət oğlunun yaxın günlərdə müalicəsi başlayacaq. Bu barədə o xalza Ağayev özü məlumat verib. O bildirib ki, səhhətinin müalicəsi ilə bağlı problem həll olunub. Artıq yaxın günlərdə dövlət hesabına müalicələrin başlayacaq. Qeyd edək ki, bir müddət əvvəl qazi sosial şəbəkədə səhhətindəki problemlə bağlı şikayət yaymışdı. O bildirmişdi ki, sağalıb ailəsinə baxmaq istəyir.